Değerli həmkarlar, əziz abituriyentlər, mən bu dəfə sizə bundan öncəki videoda qeyd etdiyim kimi Müsbəti Fəxrəddin faciəsinin, yəni Nəcəf bəy Vəzirovun Müsbəti Fəxrəddin faciəsinin təhlilini təqdim edəcəm. Həmişə olduğu kimi Dövlət İmtahan Mərkəzinin təhlilini oxuyacağım. Ondan sonra isə öz münasibətimi, öz təhlilimi edəcəm. Yəni öz təhlilim dedikdə təbii ki, yəni Dövlət İmtahan Mərkəzinin dərsliklərin, yəni ümumiyyətlə əsərin deyək ki, təhlilinə istinad etməklə, yəni öz münasibətimi də ora əlbəttə ki, əlavə edəcəm. Beləliklə, başladıq Müsbəti Fəxrəddin faciəsinin təhlili, amma bundan öncə qeyd edim ki, videoları bəyənirsə, like edin, kanala abunə olun, maksimum sayda paylaşın videoları, rəylər bölməsində fikirlərinizi qeyd edin ki, çox sayda video dərslər sizə təqdim edim, çoxlu testlər, test izahları, mövzuların hər birini sizinlə bölüşüm. Beləliklə, Müsbəti Fəxrəddin faciəsinin təhlili. Əvvəlcə Dövlət İmtahan Mərkəzinin təhlili. Nəcəf bəy Vəzirov 1896-cı ildə yazdığı Müsbəti Fəxrəddin əsəri ilə neçənci ildə yazdığı 1896-cı ildə yazdığı Müsbəti Fəxrəddin əsəri ilə ədəbiyyatımızda faciə janrının əsasını qoymuşdu. Əsərdə dramaturgun azadlıq və humanizmlə bağlı ideyalar əksini tapmış tərəqqiyə, xoşbəxt həyata ciddi maniə olan cəhalət və nadanlıq ifşa edilmişdi. Ədib nadanlıq və cəhalətlə mübarizəni azadlıq humanizm uğrunda mübarizə hesab edirdi. Əsərin süjet xəttini yeni yaranmağa başlayan mütərəqqi qüvvələrlə hakim mövqe tutan mürtəci qüvvələr arasındakı kəskin ziddiyyət təşkil edir. Əsərdə diqqəti daha çox çəkən Rüstəm bəy və Fəxrəddin bəy surətləridir. Rüstəm bəy yeniliyə, tərəqqiyə qarşı çıxan nadan mülkədarları təmsil edir. Bu obrazın xarakterindəki mühüm cəhətlər piyesin lap əvvəlindəki monologunda üzə çıxır. O, mədəni geriliyin nəticəsi olan cəhalət və nadanlığın, qan intiqamı kimi mənfi adətlərin hökm sürdüyü günahsız insanların qətlə yetirilməsinin qəhrəmanlıq sayıldığı bir mühitin yetirməsidir. Rüstəm bəy yalnız Fəxrəddinə, evini viran qoyduğu digər bəylərə qarşı qəddar deyil. Bu naqislik onun övladlarına olan münasibətdə də özünü bir özə verir. Onun amansız intiqam planları üzündən oğlanları öldürülür. Yəni, Rəşid və Mahmud. Qızının isə məhəbbəti, səadəti, məhəbbəti nakam qalır. Rüstəm bəyin faciəsi əslində köhnəliyin faciəsidir. Rüstəm bəy ziddiyyətli obrazdır. O, bir ata kimi övladlarına məhəbbət bəsləyir. Qızı Səadət xanımın təhsil almasına şərait yaradır. Oğullarının ölümündən sarsılır. Öz günahını gec də olsa dərk edir. Nökərlərinə öz övladı kimi yanaşır. Nadanlıq və köhnəliyə qarşı mübarizənin gözəlliyi və çətinliyi Fəxrəddin bəyin timsalında öz əksini tapmışdır. Təhsilini tamamlayıb vətənə dönən Fəxrəddin böyük arzularla yaşayır. Xalqının maariflənməsi, ölkəsinin qabaqcıl mədəni ölkələr sırasında yer alması onun ən böyük arzusudur. O, arzularını həyata keçirmək üçün əməli fəaliyyətə başlayır. Öz xərci ilə xəstəxana və məktəb açır, bağ saldırır. Bu işləri gələcəkdə daha da genişləndirməyə planlaşdırır. Yenilik, tərəqqi arzusu, həvəsi onu bir anda olsa tərk etmir. Avamlığın, cəhalətin hökm sürdüyü mühitdə tək olduğunu anlayan bu gənc etiraf edir ki, bir gül ilə bahar olmaz. Əsərin sonunda o maarifsizliyin, cəhalətin gülləsinə tuş gəlir. Bu ölüm nə qədər kədərli olsa da Fəxrəddinin səpdiyi toplumların gələcəkdə cücərəcəyinə, arzularının həyata keçəcəyinə inam yaradır. Cəmiyyətdə hakim mövqe tutan, hər cür tərəqqiyə mani olan qayda qanunlara, adət ənənələrə qarşı çıxan Fəxrəddin cismən məhv olsa da, köhnəliyin təmsilçisi olan qüvvələrin üzərində mənəvi qələbə qazanır. Səadət xanım dramaturgiyamızda ilk maarifçi qadın surətidir. Bu nəcib ağıllı qız Fəxrəddinlə həmfikirdir. Onun fəaliyyətini yüksək dəyərləndirir. Ona yardımcı olmaq arzulayır. Səadət xanım atasının əməllərini bəyənmir. Onun Fəxrəddini öldürmək istəyini biləndə hiddətini boğa bilmir. Fəxrəddini onun arzu və əməllərinə hamıdan çox Səadət xanım duyur, anlayır və qiymətləndirir. Fəxrəddinlə Səadətin düşüncə, arzu, həyata baxışları arasındakı yaxınlıq yeni dünya insanının yetişdiyinə işarə edir. Dramaturq əsərdə Mələk xanım, Şahmar bəy, Cahangir bəy, Mahmud bəy, Əhməd, Gülbahar, Hürü nənə kimi fərdi xüsusiyyətləri ilə seçilən, fərqlənən obrazlar yaratmışdır. Nadanlıq, yəni Fəxrəddin bəyin anası Mələk xanım, qardaşı Şahmar bəy də həyata baxışlarında Rüstəm bəydən fərqlənmirlər. Onlar Fəxrəddini qan davasına qoşmaq barədə düşünür, onun səadətlə ailə qurmaq arzusuna qarşı çıxırlar. Nadanlıq, cəhalət mühitinin bir nümayəndəsi Cahangir bəydir. O, sevdiyi Səadət xanıma qovuşmağın yolunu günahsız Fəxrəddini öldürməkdə görür.
Müsbət Fəxrəddin Yüksək Bədii keyfiyyətləri ilə təkcə Nəcəf bəy Vəzirovun yaradıcılığında deyil, ədəbiyyat tariximizdə də mühüm yer tutur. Dilinin kamilliyi, səlisliyi onun bədii təsir gücünü qat-qat artırır. Dramaturq surətləri daha yadda qalan göstərmə, fərdləşdirmək məqsədi ilə monoloq və dialoqların düşündürücü və mənalı olmasına xüsusi diqqət yetirmişdir. Əsərdəki atalar sözü, məsəllər, obrazlı ifadələr pyesin dilini canlı danışıq dilinə yaxınlaşdırmış, onun təsir gücünü daha da artırmışdır. Mən çalışacağım ki, əsərin özünə aid, yəni tamamilə belə deyim də, əsərdən obrazların danışığı, hər birinin ümumiyyətlə əsəri sizə başqa bir videoda təqdim edeyim. Deməli, dramaturji tələblərin gözlənməsi əsərdə bədiliyi təmin edən vasitə kimi özünü göstərir. Dramatik konflikt əsər boyu zəifləmir. Bir-biri ilə sıx bağlı olan hadisələr tamaşaçını, oxucunu gərgin vəziyyətdə saxlayır. Bax, belə bu Nəcəf Vəzirovun Müsbət Fəxrəddin faciəsindən bağlı Dövlət İmtahan Mərkəzinin kitabında olan təhlili idi. İndi isə mən bu təhlilə, ümumiyyətlə, əsərin dəlilini istinad edərək onu qeyd edim ki, Nəcəf bəy Vəzirovun bəli, maarifçilik düşüncələrinin əks olunduğu bir əsərdir Müsbət Fəxrəddin faciəsi və bu əsərdə biz Rüstəm bəy obrazını görürük. Rüstəm bəy mülkədar obrazıdır. Amma necə bir obrazdır? Ziddiyyətli obrazdır Rüstəm bəy obrazı. Yəni ziddiyyətli o deməkdir ki, yəni nə belə deyək də tam yaxşı demək olur, nə də tam pis demək olur. Nə yaxşı, nə pis belə deyək də orta. Biz onu tam olaraq dəyərləndirə bilmirik ki, bəli bu obraz yəni yaxşı obraz və pis obrazdır. Ona görə də belə deyək ziddiyyətli obrazdır. Oxucunu çaşdırır. Bəzi məqamlarda yaxşı davranış nümayiş etdirir, bəzən isə çox kəskin, amansız rəftarı, düşüncə və planları ilə oxucunun gözündə belə deyim ki, gözündən düşür. Amma bəzi məqamlarda isə yəni məsələn övladlarına olan sevgisi, onların ölümündən sarsılması, qızına olan münasibəti, yəni bu məqamlarda isə əksinə oxucunun gözündə ucalır. Hətta o öz nökərlərinə belə oğlanları, övladları kimi yanaşır ki, bax bu da onu oxucunun gözündə ucaldan məqamlardan. Amma digər tərəfdən onu oxucunun gözündən, oxucuların gözündən salan nədir? Düşmənçilik, qan davası, yəni cəhalətin və nadanlığın qurbanı olan xislətidir oxucunun gözündən salan onu. Və mən deyərdim ki, bu münasibət insanlara, belə deyim, düşmənçilik, qan davası münasibəti onun bir mülkədar kimi də gözdən düşməsinə səbəb olur. Rüstəm bəy oğlu deməli Mahmudun ölümündə belə öz ölümündə özünü təqsirkar bilir. Həqiqətən də o təqsirkardır. Çünki bu qan davası, düşmənçilik aparmasaydı heç onun da başına bu hadisələr gəlməzdi və baxın, Mahmud bəy özü də ona deyir ki, sən belə bir iş görsən, yəni xain bir davranış göstərsən, əgər intiqam almaq istəsən, sən özünün başına pis bir hadisə gələ bilər və həqiqətən də elə Mahmud oğlu, Mahmud onun əlindən gedir, belə deyək ki, oğlunu itirmiş o, daha bir oğlunu itirmiş olur və burada fikir veririk ki, yəni həm qan davası, həm ümumiyyətlə belə deyim ki, cəhalət, nadanlıq, yəni bütün bu hadisələrin səbəbini deməli Fəxrəddin bəy bunları cəhalətin nəticəsi kimi dəyərləndirir. Yəni əsər boyu görürük ki, o daima gileylənir, hətta son məclisdə, 6-cı məclisdə də biz bunu görürük, bir neçə məqamda şahid oluruq ki, o daima danışır ki, məsələn, Hacı Muradla söhbətində də görür, Hacı Murada da deyir ki, yəni bu bütün bunların səbəbi, bütün bu qan davası, düşmənçiliyin, münaqişələrin səbəbi elə insanların avam olmasıdır, elmsizliyidir, yəni elmsizlik bəlasının bəlasına düçar olmaları ilə izah eləyir. Doğrudan da, yəni müəllifin yanaşmasından əlbəttə ki, bu irəli gəlir, bu Fəxrəddin bəy obrazı müəllifin demək istədikləridir. Yəni maarifçiliyə çağırış var bu əsərdə. Savadı, elmi, dünya görüşü və düşüncəsi olan insan belə addım atmazdı. Və biz əsərdə Fəxrəddin bəyi görürsünüz, xəstəxana tikir, məktəb tikir, bağ saldırır. Bu cür müsbət, yəni salih işlər görür, əməli salih bir insandır. Səadət obrazı da oxucunun gözündə zirvədə olan, yüksəyə qalxan bir obrazdır ki, həm
Səadətlə Fəxrəddinin məhəbbəti və Səadətin onun ölümündən, Fəxrəddinin ölümündən sonra belə onun arzularını yerinə yetirmək üçün yaşaması, yəni yaşamağa söz verməsi, bu da çox təsirli, düşündürücü məqamlardandır. Sərdə Hürü nənə obrazı da diqqəti cəlb eləyir. Fərdi xüsusiyyətləri ilə seçilən bir obrazdır. Yadda qalan obrazdır. Yəni yaxşı əməli ilə, məsələn, o da istəmir qan davasına, bu məqamda da Fəxrəddin bəyə öldürüləcəyini, çıxıb uzaqlaşıb getmək lazım olduğunu deməsi onun oxucunun gözündə ucaldır. Sonra burada amma deməli digər tərəfdə Mələk obrazı var. Mələk xanım, Mələk xanım kim idi? O deməli Fəxrəddinin anası idi. Fəxrəddinin anası da oğlunu qan davasına sövq eləyir. Yəni gördüyünüz kimi əsərdə bir tərəfdə, bir qütbdə belə deyək, düşmənçilik istəməyən, elmə, savada yönələn, maarifə yönələn obrazlar varsa, digər tərəfdə isə davaya, qan davasına, düşmənçiliyə sövq edən və sövq edilən, yəni belə deyim, sövq edən daha doğrusu obrazlar var ki, bu da əlbəttə ki yaxşı qarşılanmır. Ümumiyyətlə Müsibət-i Fəxrəddin Din faciəsi 1896-cı ildə yazılmışdı. Nəcəf bəy Vəzirov yaradıcılığında olan, yaradıcılığında mühüm bir əsər olmaqla yanaşı ədəbiyyatımızda da böyük bir yer tutur. Müsibət-i Fəxrəddin faciəsinin mən məzmununu da sizə təqdim etdim. Altı məclisdə baş verənlər və bu gün də təhlilindən danışdım. Dövlət İmtahan Mərkəzinin əsərlə bağlı təhlili və özümün də buradan çıxardığım nəticə. Yəni mən bu qənaətə gəlirəm ki, müəllif onu demək istəyir ki, bütün problemlərin, bütün hadisələrin, yəni uğursuzluğun, səfalətin, bütün bəlaların, yəni hər şeyin kökündə nə dayanır? Hər şeyin kökündə cahillik, nadanlıq, gerilik dayanır. Yəni əgər insan nadanlığa və cəhalətə qalib gələrsə, o əslində özünə qalib gələr. Öz içindəki mənfi xislətə, pisliyə, şərə, həyatdakı çirkinliklərə, eybəcərliklərə qalib gələr ki, bununla da uğurlara doğru ucalar. Yəni uğura gedən yol əlbəttə ki düzlükdən, yaxşılıqdan, savaddan, elmdən, işıqdan keçir. Odur ki, yollarınızın işıqdan keçməsini arzulayıram. Qaranlıqdan hər biriniz uzaq olasınız. Bunun üçün də elmə, kitaba möhkəm sarılın deyirəm. İmtahanlarda hər birinizə uğurlar. Düşünürəm ki, video sizin üçün faydalı oldu. Növbəti videolarda görüşmək ümidilə deyirəm. Kanalı izləməyi, abunə olmağı, əgər videonu bəyəndisə, like etməyi və maksimum sayda paylaşmağı tövsiyə edirəm sizə. Çox sağ olun, təşəkkür edirəm. Dərslərimə qoşulmaq üçün bir daha qeyd etmək istəyirəm ki 055-592-3061 və yaxud 070-296-1990 WhatsApp nömrələrindən hər hansı biri ilə əlaqə saxlaya bilərsiniz. Hələlik.